Amon komandiri Rövşən Cavadovun qətlinə kim və niyə fərman verib, bunu bilməyən olmaz. Lakin Cavadovun həlak edilməsindəki bəzi xırda görünsə də, vacib məqamlardan çoxları xəbərsizdir. Bu videoda onlardan danışacaq. İlk sual budur. Rövşən Cavadovu vuran adam kim olub? Onun şəxsiyyəti bəllidirmi? Bu sualın cavabını mərhum komandirin atası Bəxtiyar Cavadov Təzadlar qəzetinin 5-12 mart 2002-ci il sayındakı müsahibəsində verib. Stad. Rövşənə Naxçıvan MT-nin işçisi Əmraslan Rızaoğlu Əliyev atəş açmışdı və ona görə də o sonra öldürüldü. Onun etdiyi suiqəst də Rövşənin ölümünə səbəb olmuşdu. Əmraslan Əliyevi hazırlayıb terror üçün yola salan isə Laba ləqəbli mübariz gördüyü işlə hələ də fəxr edir. Statın sonu. Bəxtiyar Cavadovun dediklərini onun digər oğlu Mahir Cavadov da təsdiqləyir. Mahir Cavadov öz Facebook qeydlərində bu məzmunda yazır. Heydər İlham Əliyevlər Naxçıvandan gətirilmiş Əmraslan Rızaoğlu Əliyevə əmr vermişdilər ki, Rövşən Cavadovu vursun. O da Rövşən Cavadovu ancaq yaralamağa macal tapmışdır. Çünki onu cavab atəşi ilə elə ordaca qardaşım öldürmüşdür. Heydər Əliyev o qatil Əmraslan Rızaoğlu Əliyevə milli qəhrəman adı vermiş və kəndlərində ona heykəlini uzatmışdır. Əmraslan Əliyevə milli qəhrəman adı verilməsi Mahir Cavadovun təxəyyülünün məhsuludur. Bu həqiqətdə rəsmi sənədlərdə əksini tapıb. Çox dəhşətli bir fakt ondan ibarətdir ki, AMO-nun güllə bəran edilməsində, mart hadisələrində öz qardaşlarını, Azərbaycan vətəndaşlarını öldürdüklərinə görə Heydər Əliyev nə az nə çox 36 nəfərə milli qəhrəman adı vermişdir. Onlardan biri də MT-nin zabiti Əmraslan Əliyev olmuşdur, həmin Əmraslan. Əmraslan Əliyev 30 avqust 1960-cı ildə Naxçıvan şəhərində anadan olmuşdur. Hərbi xidmətdən sonra 1992-ci ilə qədər fəhlə işləyib. Wikipediyadakı məlumata görə fəhləli etdiyi zaman 1982-1987-ci illərdə Naxçıvan Dövlət Pedagoji İnstitutunun Tarix-Filologiya Fakültəsində təhsil alıb. 1992-ci ildə Azərbaycan Respublikası Milli Təhlükəsizlik Nazirliyinin sərhəd qoşunlarında hərbi xidmətə başlamışdır. AMO-na qarşı əməliyyat keçirilərkən öldürülüb. 4 aprel 1995-ci ildə 307 saylı fərmanla Heydər Əliyev Əmraslan Rızaoğluna ölümündən sonra Azərbaycan Respublikasının milli qəhrəmanı fəxr adını vermişdir. Burada biz başqa bir sualla üz-üzə qalırıq. Naxçıvanda sərhəd qoşunlarında xidmət edən birinin Bakıda hərbi əməliyyatda nə iş ola bilərdi? Lap başda dedik ki, onu xüsusi olaraq Rövşəni öldürmək üçün Laba ləqəbli mübariz göndərilmiş. Laba hazırda Dövlət Neft Şirkətinin Təhlükəsizlik İdarəsinin rəis mavinidir. Növbəti videomuzda Labanın kim olduğunu daha detallı nümayiş etdirəcəyik. Bizi izləyin.